Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın, mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən, arzularını reallaşdır. Təhsilinizin bələdçisi. Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Yenə sizin təhsil bələdçiniz, mən Cavid Əhədov sizinlə görüşə gəldim. Biz ənənəmizə sadiq qalaraq sizə mütəmadiyyən keyfiyyətli təhsil və keyfiyyətli təhsil tədris edən tədris ocaqlarından danışmağa gəldik. Elə bugünlərində bizi öz məkanına dəvət etmiş, həm söhbətlərimlə sizi az sonra tanış edəcəm, lakin tanıtım çarxını izləyək, geri dönək. Təhsilinizin bələdçisi. GNC Azərbaycanlı tələbələrə xaricdə təhsil almaq mövzusunda xidmət göstərməkdədir. Xüsusilə Türkiyə, Avropa, Amerika, Almanya, Kanada və s. ölkələrdəki bir sıra qabaqcı təhsil ocaqlarının Azərbaycandakı rəsmi nümayəndəsidir. GNC həmçinin hazırlıq kursu olaraq fəaliyyət göstərir. Tələbələrə Türkiyə universitetləri üçün YES hazırlığı, Avropa və Amerika üçün isə SAT, IELTS hazırlıqları təşkil edir. GNC 8 illik iş təcrübəsinə malik peşəkar komandası ilə daim xidmətinizdədir. Təhsilinizin bələdçisi. Hörmətli izləyicilər, tanıtım çarxından da bəlli olduğu kimi biz bu günlərim elə Global Learning Center-in qonağıyıq. Studiyada olmasaq da bizi Global Learning Center öz məkanına dəvət etdi və qonaq etdi. Lakin mənim həm söhbətlərim var, çünki biz bugün efir əsnasında sizi maraqlandıran mütəmadi ağlınızda qala biləcək bütün suallara cavab verməyə çalışacağıq. Global Learning Center şirkətinin icraçı direktoru Pərviz İsmayıllı, hər vaxtınız xeyir olsun. Və Global Center-də oxumuş Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin kompüter mühəndisliyinin 4-cü kurs tələbəsi Xasay Mirzəli, hər vaxtınız xeyir olsun. Pərviz bəy, elə istərdim izləyicilərimizi çox həsrətdə saxlamayaq, elə Global Learning Center-in nə iş gördüyünü, ümumiyyətlə necə bir şirkət olduğunu izləyicilərimizə aşılayaq, onlar da sizi tanısınlar. Xoş gəlmişsiniz, mən də izləyicilərimizi salamlayıram. Global Learning Center tədris mərkəzi tələbələrin xaricdə təhsil almalarına yön verən, onlara məsləhətçi olan bir qurumlu, bir şirkət olaraq fəaliyyət göstəririk. Komandamız 8 illik təcrübəyə malik olan, xaricdə təhsil almış şəxslərdən təşkil olmuşdur. Biz burada tələbələrin və abituriyentlərin suallarını cavablandırır. Onların xaricdə hansı universitetlərdə təhsil almalarına dair fikirlər bildiririk, onlara yol göstəririk və hansı göstəriciləri var, bu göstəricilərə uyğun olaraq hansı ölkədə təhsil ala bilərlər, bu yöndə tələbələrə köməklik göstərməyə çalışırıq. Bununla bərabər xarici universitetlərin nümayəndələri ilə konferanslar, seminarlar, təhsil sərgiləri təşkil edirik. Birə-bir universitet nümayəndələri ilə tələbələrimizi görüşdürürük. Bu görüşlər ofisimizdə təşkil olunur və yaxud da universitetlərdə təşkil olunur, oteldə bu şəkildə görüşlər təşkil edirik. Tələbələri və valideynləri maraqlandıran sualları birə-bir universitet nümayəndələrindən cavabını ala bilirlər. Aydındır. Yəni, qısa olaraq belə desək, Global Learning Center Azərbaycanlı soydaşlarımızın xaricdə təhsil almaqları üçün uğurlu addımlarının daha möhkəm olması üçün fəaliyyət göstərən bir şirkətdir. Hörmətli izləyicilərimiz, əgər siz də Global Learning Center-in hər hansı bir xidmətindən, fəaliyyət sahəsizlərinə olan hər hansı bir xidmətdən yararlanmaq fikrinə düşmüsünüzsə, biz sizə efir əsnasında Global Learning Center-ə aid bütün əlaqə telefonlarını və ya digər əlaqə vasitələri təqdim edəcəyik. Hər hansı əlaqə vasitələrini istifadə edərək siz də yönləndirə bilərsiniz istənilən suallarınızı ki, Global Learning Center-in peşəkar heyəti sizin suallarınıza ətraflı və dolğun cavablar versinlər və sizi məmnun salsınlar. Fərid bəy, istərdim bu dəqiqə Azərbaycanda bütün valideynləri düşündürən bir məsələyə toxunaq, attestatla qəbul prosesi. Bilirik ki, çox problemli və yaralı bir mövzudur. Attestatla qəbul hansı şərtlərlə aparılır, necə aparılır, ümumiyyətlə qanunidirmi? Bəli, bizə də valideynlərin ən çox verdiyi suallardır. Tələbələri də maraqlandırır, valideynləri də maraqlandırır ki, attestatla təhsil varmı, attestatla təhsil qanunidirmi? Bəli, attestatla təhsil qanunidir. Attestatla təhsilin heç bir normal imtahanla təhsildən fərqi yoxdur. İstənilən ölkədə attestatın təhsil mövcuddur. Dünyanın hansı ölkəsinə gedirsəniz gedin, o ölkənin tədris dilini bilirsinizsə, siz orada attestatla təhsil ala bilərsiniz. Bəzi universitetlər var imtahanla edir, bəzi universitetlər var ki, sadəcə attestat nəticəsindən qəbul edirlər. Eyni zamanda Azərbaycana hər hansı bir ölkədən gələn bir tələbə
attestatını və lazım olan digər sənədlərini təqdim edərək Azərbaycanda təhsil ala bilər. Bunun heç bir qanunsuz tərəfi yoxdur. Tamamilə qanunu şəkildə aparılır imtihanlar, qəbullar. Eyni zamanda attestatla təhsil alıb Azərbaycana dönmüş və müəyyən özəl və dövlət qurumlarında işləyən bizim tələbələrimiz var, yoldaşlarımız var. Təhsil Nazirliyinin saytından onlayn olaraq müraciət edir tələbələrimiz və oradan sənədlər yoxlandıqdan sonra Təhsil Nazirliyinə dəvət olunur tələbə, orada müsahibədən keçdikdən sonra diplomları tam olaraq qanuni şəkildə tanınır. Aydındır. Belə deyək, biraz haşiyədən kənarlaşsam da izləyicilərimiz üçün bir dəqiqə maraqlı ola bilər. Attestatla qəbul olmaq üçün hansı sənədlər lazımdır sizə müraciətdə, onu sadalayalım. Attestatla qəbul üçün lazım olan sənədlər attestat, xarici pasport, transkript dediyimiz 9-10-11-ci sinifin qiymət cədvəli, bəli, qiymət cədvəli bunu məktəb tərəfindən verilir və 6 ədəd 4-ün 6-ya fotoşəkil. 4-ün 6-ya 6 ədəd fotoşəkil kifayət edir. Aha, yəqin ki, cari il məzunları da məktəbdən arayışla müraciət edə bilərlər. Bəli, attestatı almayan tələbələrimiz, şagird dostlarımız məktəbdən aldıqları arayışla müraciət edə bilərlər və bundan əlavə dil sertifikatı lazım olur, türk dili sertifikatı. Bunu istəsələr burada ala bilirlər, istəsələr də Türkiyəyə getdikləri zaman orada sadəcə danışıq bu tələbə, bu şagird türk dilini başa düşürmü, türk dilini anlaya bilirmi, dərsləri anlaya biləcəkmi? Bu imtihan sadəcə dil bilgisi imtihanıdır. Ekstra bir fəndən, hər hansı bir fəndən qoyulan imtihan deyil. Sadəcə dili başa düşürmü, düşmürmü deyə götürülən bir imtihan olur. Aydındır. Bəs belə bir sual versəm sizə, attestatla qəbul və ya imtihanla qəbul, bunların arasında hər hansısa bir fərq varmı? Və yaxud da imtihanla qəbulda mən ixtisası tutaq ki, tibb fakültəsini seçə bilirəm, amma attestatda o mənə sərhədlidir, seçə bilmirəm. Hər hansısa bir fərqi varmı? Fərqi odur ki, Türkiyədə 200-dən artıq universitet var. Bu universitetlərdən 100-ə yaxın attestatla qəbul edir. Attestatla qəbul edən universitetlər tibb, hüquq, mühəndislik, bütün ixtisaslara qəbul edir. Heç bir fərqi yoxdur. Lakin imtahanla qəbul edən universitetlər isə daha çox İstanbul, İzmir, Ankara'da yerləşən dövlət universitetləridir. Bunlar imtahansız attestatla qəbul etmirlər. Bu şəhərlərdə, İstanbulda, İzmirdə, Ankara'da yerləşən özəl universitetlərə yenə tələbələr attestatla gedib təhsil ala bilərlər. Bunun bir fərqi yoxdur əslində. Belə bir sual versəm, bilirik ki, Türkiyədə təqaüdlü burs dediyimiz təhsil metodikası vardır. Bu təqaüddən biraz danışardıq. Təqaüdlə təhsil bizim tələbələrimizi yönləndirdiyimiz əsasən 3 cür təqaüd alma imkanları var tələbələrimizin. Bir, ya TQDK balından yüksək nəticə göstərmiş tələbələr olur. 600 üzəri bal toplamış tələbələr İstanbulda, Ankarada, İzmirdə tamamilə pulsuz təhsil ala bilirlər. Təhsil haqqına azad olurlar, heç bir əlavə təhsil haqqı ödəniş etmirlər. Bəzən hətta yataqxana ilə də təmin olunurlar. Bu şəkildə təhsil ala bilirlər. Digər bir yol Türkiyə burslarıdır. Türkiyə burslarına müraciət edərək müəyyən sənədlərini onlayn olaraq göndərirlər, müraciətlərini edirlər. Daha sonra müsahibə mərhələsi olur. Müsahibə mərhələsində tələbələrlə görüş olur, Türkiyədən gələn bir heyət tərəfindən görüş olur. Bunun nəticəsinə uyğun olaraq tələbələrə təqaüdlə təmin olunur. Digər bir yol isə müəllim, digər bir yolda isə tələbələr gedib qeydiyyatdan keçdikdən, dərslərinə başladıqdan sonraki göstəricilərinə uyğun olaraq. Əgər tələbə başarılı bir tələbədirsə, tələbənin dərsləri yaxşıdırsa, davamiyyəti yaxşıdırsa universitetə, kəsirləri yoxdursa və yaxud da oradakı alacağı referanslar, universitet rəhbərliyi və yaxud da müəllimlərdən alacağı referansa əsasən Türkiyədə bir çox özəl şirkətlərin verdiyi təqaüdlər var. Biz bu mövzuda da tələbələrimizə köməklik göstəririk, bunlara göndəririk, bu şirkətlərə göndərə bilərik sənədinizi, bu şirkətlərdən təqaüd ala bilərsiniz. Biz özümüz də bunları dəstəkləyirik və tələbələrimizə köməklik göstəririk. Aydındır Pərviz bəy. Az əvvəl belə bir mövzuya toxundunuz ki, Azərbaycanda, yəni qəbul imtahanından toplanmış nəticələrlə də müraciət mümkündür. Dövlət İmtahan Mərkəzinin tərtib etdiyi imtahanlarda toplanmış ballar Türkiyədə təhsilə nə kimi xeyri və yaxud da zərəri ola bilər? Fərqliliyindən danışaq. Universitetlərə müraciət edərkən attestat balı ilə də müraciət edə bilərlər tələbələr, TQDK balı ilə də müraciət edə bilərlər. Məsələn, SAT imtahanı var, beynəlxalq bir imtahanı. SAT balı ilə də müraciət edə bilərlər.
Tələbənin hansı nəticəsi varsa, o nəticəyə uyğun olaraq müraciət edə bilərlər. TQDK balı var, 250-dir, 300-dür, 400-500, hər hansı bir bal ola bilər, bunun heç bir fərqi yoxdur. TQDK imtihanında iştirak edibdir, istəyir ki, TQDK imtihan nəticəsi ilə Türkiyədə təhsil alsın, bu da mümkündür. Eyni şəkildə attestatla gedə biləcəyi kimi TQDK balı ilə də gedə bilər. Aydındır Pərviz bəy, təşəkkür edirəm. Xəsay, ümumiyyətlə Erasmus proqramı haqqında istəyirdim danışaq. Erasmus nədir, müraciət necə aparılmalıdır, müraciət tarixləri nə zaman bəlli olur və hansı aralıqlarda olur? Əvvəla sualınız üçün təşəkkür edirəm. Erasmus proqramı əvvəla bir akademik mübadilə proqramıdır ki, dünyanın müxtəlif yerlərindən tələbələr bu proqram vasitəsilə Avropanın istənilən universitetində təhsil ala bilərlər. Burada əsas bəzi məqamlar var ki, qeyd etmək istəyirəm. Birincisi, siz təhsil aldığınız zaman təhsil haqqından ödəmirsiniz. Hər hansı bir təhsil haqqı yoxdur. Və həmçinin təhsil aldığınız müddətdə siz Avropa İttifaqının tərəfindən təqaüdlə təmin olunursunuz ki, bu sizin yaşam xərclərinizi tam olaraq qarşılayır. Və eyni zamanda Azərbaycanda getdiyiniz halda siz ortalama olaraq bir semestr və yaxud iki semestr həmin ölkədə təhsil ala bilərsiniz. Və bu akademik ili tam əhatə eləyir. Və fənlər seçimində siz tam sərbəstsiniz və çalışmaq lazımdır ki, fənlər seçərkən sizin öz Azərbaycanda oxuduğunuz universitetin tədris sisteminin müəyyən qədər uyğunluğu olsun. Lakin digər fənlər seçimində siz tam azadsınız, hansısa bir limit yoxdur. Lakin qeyd etmək lazımdır ki, burada bəzi deyək, sərhədlər vardır. Birincisi, əgər siz proqramda iştirak etmək istəyirsinizsə, ən azı universitetin ikinci kurs tələbəsi olmalısınız. Nəyə görə? Çünki Avropada təhsil sistemi məktəb 12 ildir. Və Azərbaycanda isə bu 11 il olduğundan siz 1 ildə əlavə təhsil almalısınız. Ona görə siz bu proqramda iştirak üçün bakalavrın 2-ci, 3-cü kursunda müraciət edə bilərsiniz və eyni zamanda bu proqrama magistr dövründə də 1-ci kursunda müraciət edə bilərsiniz. Belə, sənədlər nələr lazımdır? Bu 1-ci ən əsas sənəd isə təhsil alacağınız dildə beynəlxalq sənəddir. Əgər siz təhsilinizi ingilis dilində alacaqsınızsa, sizin mütləq ingilis dilinə aid olan TOEFL və yaxud da IELTS ilə beynəlxalq sertifikatınız olmalıdır. Və burada da xüsusi ballar vardır ki, artıq ölkədən ölkəyə, universitetin tələbindən dəyişə bilər. Amma ortalama olaraq götürdükdə IELTS-dan ortalama balınız 6-0 olsa bu kifayət edər. Və bəzi universitetlər IELTS belə tələb etmir. Sadəcə olaraq sizin ingilis səviyyəniz B2 səviyyəsindən yuxarıdırsa və artıq olaraq sizə qəbul göndərirlər. Və həmçinin burada bəzi ikinci bir önəm isə sizin universitet ortalama balınızdır ki, sizin qəbul olmanızda mühüm rol oynayır. Bu limit olaraq 75 götürülmüşdür minimum olaraq. Lakin əgər siz öz rəqiblərinizi, çünki müraciət edən çox olur ölkə olaraq, rəqiblərinizi ötmək istəyirsinizsə, ortalamanız minimum 81 və daha üzəri olmalıdır. Və burada bəzi sənədlər var ki, qeyd etmək yerinə düşər. Məsələn, motivasiya məktubudur ki, motivasiya məktubu sizin bəlkə də qəbul olmaq şansınızı artıran ən mühüm sənədlərdən biridir ki, bunun hazırlanmasında Global Learning Center də öz faydasını verir. Çünki diqqətli şəkildə hazırlanmaq lazımdır. Hər hansısa bir şirtmələrə yol vermək qətiyyən olmaz. Çünki müsahibə mərhələsi olur və müsahibə mərhələsini tam olaraq verilən suallar motivasiya məktubu ilə əlaqədar olur. Müraciət tarixləri isə iki dönəm olur. Çünki bildiyiniz kimi payız semestri var və yaz semestri var. Və bu akademik semestrlər üçün əgər siz təhsilinizi artıq xaricdə başlamaq istəyirsiniz payız semestrindən, belə deyək, sentyabr ayından, ona görə sizin müraciət tarixləriniz uyğun gəlir mart və aprel aylarına. Artıq mart-aprel ayına siz müraciət edirsiniz, təxmin olaraq bir aya kimi cavablar gəlir və daha sonra viza məsələləri gəlir ki, tam olaraq sentyabr ayına kimi hazır olur hər şey. Yox, əgər siz istəyirsinizsə ki, yaz semestrini təhsil almaq istəyirsiniz, o zaman əvvəlki semestrin demək olar, oktyabr-noyabr aylarında artıq sizin sənədləriniz hazır olmalıdır, deyək ki, beynəlxalq sertifikatdır bu kimi sənədlər, daha sonra müraciət edə bilərsiniz. Təhsilinizin bələdçisi. Məsələn, əgər Azərbaycanda siz ixtisasınız mühəndisdə, deyək, komputer mühəndisliyidirsə, siz gedib orada marketing ixtisası oxuya bilməlisiniz. Tam olaraq ixtisasınız uyğunluq gəlməlidir. Lakin fən seçimində hansısa bir limit yoxdur. Lakin burada fən sayında bir limit var. Deyək, sizin seçdiyiniz ümumi kredit sayı 32-ni keçə bilməz. 32-ni keçdiyi halda bu artıq uyğun gəlir. Mütləq siz dəyişməlisiniz cədvəlini. Belə və ən əsası isə Erasmus zamanında hansı dildə tədris alacaqsınızsa, o dili mükəmməl səviyyədə bilməlisiniz ki, çünki bütün akademik resurslar, məlumatlar və mühazirələr məhz bu dildə olur. Təşəkkürlər Xəsay. Fəriz bəy, belə deyək də, hazırda valideynlərimizi ən çox maraqlandıran məsələdir məbləğ, yəni maddiyyat tərəfi. İstərdim təhsil haqlarından və bir şagirdin, bir tələbənin Türkiyədə yaşam xərclərindən danışaq. Türkiyədə belə bir qanun var ki, öz vətəndaşları, Türkiyə vətəndaşları ümumiyyətlə təhsil haqqı ödəmir.
Xaricdən gələn vətəndaşlar isə bu universitetə və ixtisasa asılı olaraq, onlara bağlı olaraq dəyişir. Ortalama 200 manatdan başlayır təhsil haqqılar və 900 manata qədər də təhsil haqqılar. Buna tip ixtisasının təhsil haqqıları müəyyən universitetlərdə biraz artıq ola bilir, amma geri qalan ixtisasların ümumiyyətcə 900 manata qədərdir təhsil haqqıları. Bu dövlət universitetləridir? Bəli, dövlət universitetləridir. Özəl universitetlər isə 2000 dollardan başlayır təhsil haqqıları. Dövlət universitetlərində və özəl universitetlərində hər ikisində belə bir şansları var ki, tələbələrin təhsil haqqını hissəli şəkildə ödəyirlər. Bir tələbənin təhsil haqqısı, məsələn, 400 manatdırsa, bu 400 manatı bir dəfədə ödəmir. Bunun yarısını sentyabrda ödəyir, geri qalan yarısını isə ikinci semestrdə, fevralda ödəyərəkdən dərsinə davam edə bilir. Digər məsələ yaşam xərcləri. Yaşam xərcləri biz əsasən tələbələrimizi evlər və yaxud da yataqxanalarla təmin edirik. Orada və çalışırıq ki, biz tələbələri tip təhsil alacaq tələbədirlərsə, 4 nəfər, 6 nəfər, neçə nəfər qalmaq istəyirlərsə birlikdə, tip təhsil alan tələbələri eyni evdə, mühəndislik təhsil alanlar eyni evdə, ixtisaslarına uyğun olaraq eyni evdə yerləşdirməyə çalışırıq. Belə olduğu zaman onların dərslərinə də müsbət təsir eləyir. Təbii ki. Namun şəkildə görürük ki, bir tip tələbəsi ilə bir iqtisadiyyat tələbəsi eyni yerdə qaldığı vaxtda tip tələbəsinin təhsilinə təsir eləyir. İqtisadiyyatda oxuyan tələbə dərs ağırlığına görə yollaşa bilmirlər, biraz problemlər olur. Ona görə çalışırıq ki, biz ixtisas qruplarına uyğun olaraq eyni evlərə yerləşdirək. Ev kiraları ortalama şəhərə görə dəyişir. 800 TL-dən, Türk pulu ilə desək, 800 TL-dən başlayır və 1500 TL arasında dəyişir ortalama. Bu, belə olduğu vaxtda da bir evdə qalan 4 nəfərə hərəsində Azərbaycan manatı ilə olaraq 100-150 manat bir ödəniş gəlmiş olur aylıq. Aydındır. İndi biz bunların hamısını danışırıq. Təbii ki, bizi izləyən valideynlərimiz deyə bilər ki, yaxşı danışırsınız, hər şey yaxşıdır. Amma belə bir məsələ var. O məsələ ki, universitetlərə biz uşaqları sizin vasitənizlə qəbul etdirdik. Getdi, övladımız artıq ki, şagird adından, tələbə adına irəlilədi. Lakin 4 il oxuma müddəti var və valideyn də imkan olaraq, maddiyyət olaraq və yaxud da iş baxımından mütəmadi gedib gələ bilmir. Bu övladı valideyn necə nəzarət edir? Bu nəzarət yolunda siz köməklik göstərirsinizmə? Bəli, biz tələbələrimizi yerləşdirdikdən sonra universitetə qeydiyyatdan keçir, dərsə başlayırlar. Ondan sonra onların şəxsi kabinetləri olur, onlayn ortamda şəxsi kabinetləri olur. Şifrə ilə, oraya öz şəxsi şifrələri ilə giriş edirlər. Bunu eyni zamanda biz valideynlərə tövsiyə edirik ki, oradan nəzarətini etsinlər. Digər bir məsələ, biz qış və yaz aylarında universitetlərə ziyarət edirik, tələbələrimizi ziyarət edirik, gedib orada onların hər hansı bir problemi varmı, bir sıxıntıları varmı, bu barədə məlumatlar alırıq və eyni zamanda mütəmadi olaraq universitetlə əlaqədə qalırıq biz. Tələbə davamiyyətə gəlirmi, gəlmirmi dərsə, və hər semestrin sonunda universitetdən tələb edirik ki, tələbənin qiymət göstəricilərini valideynə və yaxud da bizə verəsiniz. Bunu şəxsi kabinetdən də yoxlaya bilirsiniz. Bəzən olur tələbələr valideynlərdən gizlətməyə çalışır şeylərini, amma biz universitetdən alıb valideynə təqdim edə bilirik ki, sizin övradınızın göstəriciləri bulardır. 10 dənə dərsə girib bir semestrdə, bu 10 dərsin 9-undan başarılı şəkildə keçib, bir dənə kəsiri var və yaxud da ki, 10-undan da başarılı şəkildə keçib, davamiyyət olaraq bu qədər dərsə gəlib, bu qədər dərsə gəlməyib. Bütün bunlar haqqında valideynə məlumat verə bilirik. Eyni zamanda tələbələrin hər hansı bir problemi, sıxıntısı olduğu da orada evinlə, yataqxanası ilə və yaxud da ki, tələbə gedib evini dəyişmək istəyir, daha fərqli bir yerə keçmək istəyir. Bu mövzuda da köməklik göstəririk və daim olaraq valideyn və universitet arasında bir əlaqə saxlayırıq və bütün problemlərini əlimizdən gəldiyi qədər həll etməyə çalışırıq. Aydındır və bu yöndə hər birinizə uğurlar arz edirəm. Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın, mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən, arzularını reallaşdır. Təhsilinizin bələdçisi. Sarvo şirkəti geniş istehsalat sahəsi ilə ən müasir texnologiyalara cavab verən, ekoloji cəhətdən təbii, dizayn trendləri ilə hər zaman zövqləri oxşayan mebel şirkətidir. Sarvo'nun özəlliklərindən biri bütün müştərilərə individual yanaşmaqdır. Ağlımızda, uşaqlığımızda nə zaman, hansı növ, hansı dizaynda bir mebel keçibsə nə varsa, onu təqdim edirik. Sarvo'nun dizaynerləri, mühəndisləri, ustaları onu əl işləri ilə çox gözəl
bizim təqdimatımıza verirlər. Harvudun istifadə etdiyi bütün xammallar hamısı xarici istehsal olan brend məhsullardır. Bütün onları istifadə edərək bizlərə ürək oxşayan, göz oxşayan istər yataq, istər uşaq, qonaq bütün mebelləri təqdim edir. Eyni zamanda qapı, üzlük, mansard, pərdə, çilçıraq və digər evimiz üçün nəzərdə tutulan farfor məmulatları, dekor məmulatlarını da bizə təqdim etməkdədir. Sizin emosiyalarınızın memarı olmaq üçün çalışan Sarvus şirkəti hər zaman sizin yolunuzu gözləməkdədir. 25 iyun tarixinə dək zövqünüzə uyğun bəyəndiyiniz hər hansısa bir mebeli və eviniz üçün nəzərdə tutduğunuz dekoru sizə böyük endirimlə əldə etmək şansını təqdim etməkdədir. Təhsilinizin bələdçisi. Bombani şirkəti məişət və mətbəx texnikası üzrə ən yüksək səviyyədə ixtisaslaşmış Avropa istehsalçılarından biridir. Bizim istehsal sahəmiz İtaliyanın Modena şəhərində yerləşir. Xüsusi rənglər, xüsusi texnoloji emal, iki qat mina örtük tələb edir. Yalnız bu cür emal üçün mükəmməl texnologiyaya malik olan şəxs boyamanın bütün sədd boyu, qüsursuz keyfiyyətinin və eyni effektinin təmin edilməsinə zəmanət verir. Bombani bişirmə panellərinin istehsalına 1959-cu ildə başlamışdır. Bu isə o deməkdir ki, şirkət məişət və mətbəx avadanlıqlarının istehsalı sahəsində 50 ildən artıqdır ki, ənənəsinə sadiq qalaraq təhlükəsizliyi qorumaqdadır. Hər zaman mütəmadi olaraq texnologiyaların təkmilləşdirilməsi, məhsulun model sırasının və dizaynın genişləndirilməsi yolu ilə inkişaf edir. Sarvud ən müasir texnologiyalara cavab verən ekoloji cəhətdən təbii, yeni dizayn trendlərlə hər zövqə uyğun ev, restoran və ofis mebelləri, qapı, üzlük, mansard, çil çıraqlar və digər xidmətlərini müştərilərinə təqdim edir. Əsl sənətkarlıqla hazırlanan mebellərinin istehsalında yüksək keyfiyyətli xammal və materiallar xarici brendlərin məhsullarıdır. Mühəndis dizayner qrupunun və ustaların yüksək peşəkarlığı Sarvud müştərilərinə göstərdiyi xidmətdən razı qalmağına zəmin yaradır. Sarvud hər bir müştərisinə individual yanaşır, əl işlərindən ibarət ərsəyə gətirdiyi mebellərlə müştərilərin istəklərini reallaşdırmağı özünə məqsəd bilir. Sarvud sizin emosiyalarınızın memarı olmaq üçün çalışır. Paris Style'ın spa mərkəzi xanımlar üçün çox özəldir. Bu otaq karaoke otağıdır və bizim xanımlarımızın məhz xına günlərini də burada qeyd etmək üçün bütün şərait var. İstənilən fitness aparatımızdan yararlana bilərsiniz. Bir şey duş proseduru sizə gərəklidir. Bürünmə vanalarımızda biz bədənimizin tonusunu artıra, dərimizi daha elastik və parlaq edə bilərik. Gördüyünüz bu vanada həm süzlər, həm də duzlu və sodalı sula özəl bir masaj əldə etmək olar. Yaşı don kapsulun içərisində olmaqla biz 600 kilokalori yandırırıq və bu isə 20 kilometr qaçışı bərabərdir. Bir sözlə, Peristyle. Gözəllik üçün hər şey. Hədsiz imkanlar yaradaraq hər zaman keyfiyyətli məhsullar təqdim edən Ağa Electronics yüksək səviyyədə xidmətlərini müştərilərinə təqdim edir. Ağa Electronics yüksək keyfiyyətli mobil telefon, kompüter və elektron aksesuarlarının ən böyük çeşid və seçimini müştəriyə təqdim etməklə yanaşı, məhsullarının model seçimi və çatdırılmasını da reallaşdırır. Siz də yüksək keyfiyyət, əla servis, cəlb edici qiymətlər və ən əsası böyük endirimlər istəyirsinizsə, yolunuzu Ağa Electronics-dən salın. Ağa Electronics, yeniliyin tək ünvanı. Əsl İtalyan markası Bombani təqdim edir. Özünə məxsus dizayn, özünə məxsus üslub, mətbəx texnikasında Bombani bir ilk olub. Bombani əsl İtalyan, o əsl İtalyan, o əsl İtalyan markası. Əsl keyfiyyəti bilənlər üçün ətraflı məlumat bombani.az saytında. Hüseyn Hüseynzadə, tibb elmləri üzrə fəlsəfə doktoru, ağız və üz çənə cərrahı, estetik stomatoloq, implantoloq, Azərbaycan Tibb Universitetinin stomatologiya fakültəsini bitirib. Ağız və üz çənə cərrahiyyəsi üzrə aspirantura pilləsində təhsil alıb. Tibb elmləri üzrə fəlsəfə doktoru, namizədlik dissertasiyasını müdafiə edərək 24 yaşında ən gənc fəlsəfə doktoru adını alıb. Azərbaycan İmplantoloqlar İctimai Birliyinin regional inkişaf proqramının rəhbəri, Türkiyə və Ukrayna İmplantoloqlar Cəmiyyətinin üzvü, İmperio Akademiyasının təşkilat komitəsinin sədridir.
hədsiz imkanlar yaradaraq hər zaman keyfiyyətli məhsullar təqdim edən Ağa Electronics yüksək səviyyədə xidmətlərini müştərilərinə təqdim edir. Ağa Electronics yüksək keyfiyyətli mobil telefon, kompüter və elektron aksesuarlarının ən böyük çeşid və seçimini müştəriyə təqdim etməklə yanaşı, məhsullarının model seçimi və çatdırılmasını da reallaşdırır. Siz də yüksək keyfiyyət, əla servis, cəlb edici qiymətlər və ən əsası böyük endirimlər istəyirsinizsə, yolunuzu Ağa Electronics-dən salın. Ağa Electronics, yeniliyin tək ünvanı. Sarvut ən müasir texnologiyalara cavab verən ekoloji cəhətdən təbii, yeni dizayn trendlərlə hər zövqə uyğun ev, restoran və ofis mebelləri, qapı, üzük, mansard, cilt çıraqları və digər xidmətlərini müştərilərinə təqdim edir. Əsas sənətkarlıqla hazırlanan mebellərin istehsalında yüksək keyfiyyətli xammal və materiallar xarici brendlərin məhsullarıdır. Mühəndis dizayner qrupunun və ustaların yüksək peşəkarlığı Sarvut müştərilərinə göstərdiyi xidmətdən razı qalmağına zəmin yaradır. Sarvut hər bir müştərisinə individual yanaşıb, əl işlərindən ibarət ərsəyə gətirdiyi mebellərlə müştərilərin istəklərini reallaşdırmağı özünə məqsəd bilir. Sarvut sizin emosiyalarınızın memarı olmaq üçün çalışır. Xəyalə İsmayılova, cərrah mama ginekoloq. Azərbaycan Tibb Universitetinin mamalıq və ginekologiya ixtisası üzrə klinik ordinatura biləsində təhsil alıb. Müxtəlif illərdə Rusiya Federasiyasında uşaq ginekologiyası və estetik ginekologiya üzrə ixtisaslaşıb. İxtisası üzrə həm yerli, həmçinin beynəlxalq konfranslarda iştirak edib. Hal-hazırda Midland klinikasında fəaliyyət göstərir. Karbon dioksid lazerlə vaginal cavanlaşma prosedurunu icra edirik. Prosedur cərrahi kəsiksiz, qansız icra olunur. Xanımlar, bugünləri sizi Peristyle, estetik, spa, gözəllik və eyni zamanda da sağlamlıq mərkəzi ilə tanış edəcəm. Xanımların heç vaxt vazgeçə bilmədiyi gözəllik salonu. Həm bədənin korreksiyası üçün, həm də üzdə fəsilin günəş şüalarının ziyanı dəyməsin deyə müalicə üçün mütləq olaraq gərəkli maskalardan da yararlanır. Lazer dəqiq aparatı tam buzlu başlıqlı, heç bir ağrısı olmadan, fəsad vermədən sizin xoşa gəlməz tüklərinizdən bir dəfəlik azad edir. Bir sözlə, Peristyle. Gözəllik üçün hər şey. Hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın. Mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına. Savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən. Arzularını reallaşdır. Təhsilinizin bələdçisi. Xəsaya bayaqlarım, suallarım danladıq, amma Erasmus proqramının təqayüdü ilə bağlı bir məlumat ala bilmədik. Erasmus proqramının da təqayüd sistemi yəqin ki var, istərdim onun haqqında Xəsaya bizə məlumat versin. Çox gözəl məqama toxundunuz. Ümumiyyətlə, təqayüd təbii ki, Erasmusa təhsil alırsa, Avropa İttifaqı dediyim kimi sizi maliyyələşdirir. Burada ölkənin asılı olaraq təqayüdünüz dəyişə bilər, çünki hər ölkənin yaşam xərcləri fərqlidir. O yüzdən hər ölkə üçün stabil olaraq bir təqayüd məbləği nəzərdə tutulmuşdur. Məsələn, mən öz şəxsi təcrübəmdən sizlərə danışmaq istəyərəm. İspaniyaya üçün təqayüd miqdarı 850 avrodur. Lakin təqayüd məsələsində maraqlı bir məqam var, onu qeyd etmək istərdim. Təqayüd iki hissədən ibarətdir. Birinci ödəniş və ikinci ödəniş. Birinci ödəniş, siz artıq ölkəyə gəldiyinizdə, deyək, artıq Azərbaycandan həmin xarici ölkəyə gəlmişsiniz, bir ay ərzində, maksimum bir ay ərzində sizin bank hesabınıza, xarici ölkədəki bank hesabınıza təqayüdün 80% miqdarı yatır. 80% dediyim, bu bir aylıq yox, deyək 6 ay oxuyacaqsınızsa, 6 ayın ümumi olaraq təqayüd miqdarının 80% sizin bank hesabınıza daxil olunur və həmçinin Erasmus tərəfindən təqayüddən əlavə olaraq sizin səyahət xərclərinizə qarşılanır. Deyək ki, Bakıdan Madridə və Madriddən Bakıya geri dönüş biletiniz üçün sizə təqayüd pul verilir. Bu da artıq stabildir, sizin biletinizdən asılı olmayaq dəyişmir. İspaniya üçün 850 avro nəzərdə tutulmuşdur ki, siz bu pulundan gediş və dönüş bileti ala bilərsiniz. Və yerdə qalan 20% isə artıq siz təhsiliniz uğurla başa vursanız, burada bir qayda var, artıq keçən ildən tətbiq olunmağa başlayıb bu qayda Avropa İttifaqı tərəfindən ki, əgər siz təhsil aldığınız dönəmdə xaricdə minimum 10 kredit yığa bilsəniz, ki, minimum 10 kredit yığmaq üçün siz uğurla nəticəli hazırlamalısınız və 10 kredit yığdığınız halda sənədləriniz Avropa İttifaqı tərəfindən baxılır və 20% təxmin olaraq 850 avro Azərbaycandakı bank hesabına köçürülür ki, bu da Azərbaycana geri dönüş etdikdən sonra 2 həftə ərzində bank hesabınıza yatır. Və belə deyək də, dediyim kimi, 2 hissədən ibarət olmuş olur. Artıq sizin aylıq olaraq bölüşdürmə prinsipiniz bu artıq özünüzdə asılıdır. Yəni, təqayüd sizə hər ay başı olaraq verilmir. Sadəcə olaraq, bir dəfə olaraq verilir, bəli, artıq sizi bölmək məsələsi sizə olaraq qalır. Dediyim kimi, bu İspaniya üçün 850 avro idi, amma bunun
80% dediyim kimi bir ay ərzində ortalamaq 650 avro düşür. Yerdə qalan 20% artıq sizin akademik göstəricilərdən asılıdır. İngiltərə üçün məsələn, İngiltərə bildiyiniz kimi ümumiyyətlə Qərbi Avropa ölkələrində biraz yaşam xərcləri bahadır. Ona görə İngiltərədə, Böyük Britaniyada aylıq 650 deyil də 750 avroya kimi çıxa bilir. Yaşam xərcləri isə maraqlı gələ bilər valideynlərə və tələbələrə nə qədər olur. Görəsən, mən əlavə pul göndərməliyəmmi öz övladıma? Çox yaxşı bir məqam var ki, təqaüd tamamilə sizə bəhs edir, hətta artıq da qalır belə deyək. Yaşam xərcləri götürdükdə yataqxana da seçə bilərsiniz, yaxud da kirayə də seçə bilərsiniz, tamamilə müstəqilsiniz. Lakin mən öz şəxsi təcrübəmdən məsləhət görmək istərdim ki, yataqxana bir qədər yaxşı olmur, nəyə görə? Daha tez dolur, müraciət edəndə artıq yer baxımından çətinlik çəkə bilərsiniz və müəyyən qədər də qiymət baxımından yataqxana kirayə evləri üstələyir və depozit məsələsində eyni zamanda müəyyən qədər bahalı olur. Bir saniyə, deməli yataqxana kirayə evlərdən daha mı bahalı? Daha bahalı, bəli. Ona görə də kirayə evlər sizə artıq universitet tərəfindən bir siyahı göndərilir. Orada bütün kirayə işinlərin həmin deyək universitetə yaxın yerlərdə kirayə işinlərin bəli, siyahısı göndərilir. Siz onlara əlaqə nömrəsi ilə danışa bilərsiniz, əlaqə saxlaya bilərsiniz və öz yerinizi rezerv edə bilərsiniz. Və qiymətlər də ortalama olaraq aylıq 200-250 avro arası dəyişir ki, bura sizin qaldığınız yer də aiddir, deyək, kommunal xərclər, internet kimi xərclər də bura daxil olur. Qidalanma isə ortalama olaraq insan özünün alsa belə baxanda, amma ortalama olaraq götürsək 100-150 avro arası kimi dəyişir. Nəzər alsaq ki, Qərbi Avropa nisbətən bahalıdır, bura İspanya, Almanya, artıq Fransa da daxildir. Ona görə də burada biraz xərclərə diqqət etmək lazımdır. Həmçinin tələbələrə bir maraqlı bir məsləhətim olardı ki, müəyyən qədər orada bahalı marketlər, supermarketlər şəbəkəsi vardır ki, heç də tələbə cibinə uyğun deyil. Ona görə məsləhət görərdim ki, onlar nisbətən xırda mağazalardan istifadə edəsinlər ki, öz təqaüdlərini daha sərfəli, daha ekonomik şəkildə bölüşdürə bilsinlər. Amma belə deyək, bir tələbənin nəzərə alsaq ki, yataqxana, qidalanma, təhsil xərcləri və lazım gələrsə səyahət xərcləri 500-550 avro arası olaraq İspaniya üçün nəzərə tutulur. Yəni, yerdə sizin 100-150 avro kimi qənaət etmə şansınız qalır. Aydındır. İspaniyadan danışırıq. Bax, xarici dövlətdə əsasən də nələrə diqqət etməlidir gedəcək yeni, belə deyək, üzvlər? İlk olaraq bir xəbərdarlıq vermək istərdim ki, İspaniya əgər təhsil alsaz, fərq etməz bu Qərbi Avropa ölkələrinə aiddir, Fransa ola bilər. Sizin təhsil vizanız, təhsil vizası almalısınız. Bu hansısa bir turistik viza deyil və məlum məsələdir ki, bizim müddətimiz 90 gündən yuxarıdır. Yəni 5 olduğundan 90 gündən yuxarı olur və bunun üçün təəssüf olsun ki, İspaniyaya üçün təhsil vizasını yalnız biz Türkiyədən almalıyıq. Türkiyə səfirliyinə müraciət, daha doğrusu İspaniyanın Türkiyədəki səfirliyinə müraciət etməliyik və Azərbaycanlı vətəndaşlar, tələbələr Ankaradakı konsulluğa müraciət edə bilərlər. Bu isə müəyyən qədər çətinliklər yaşanır. Lakin sonradan nələrə diqqət etməliyik ölkənin özündə? İspaniyanın özünə xas qaydaları vardır ki, bu dünyada məşhur siesta. İspaniyada hansısa bankerləri, özəl şirkətlər və yaxud da bazarlar belə, günorta universitetlər belə 2-dən 4-ə kimi fəaliyyət göstərmir. Hətta maraqlı bir qeyd edim ki, əgər sizin bankla bir işiniz olarsa, bankların işləmə sistemi fərqlidir. Onlar səhər saat 9-dan 2-yə kimi işləyir, 2-dən 5-ə kimi heç bir bank işləmir, yəni tamamilə bağlıdır. Siesta deyilən bir qayda var ki, bütün İspaniyanı əhatə edir. Belə istirahət və 5-dən 9-a kimi onlar fəaliyyət göstərir. Yəni, əgər sizin bir təzə işiniz olarsa və yaxud da ekstremli bir hal olarsa, nəzərə alın ki, İspanlar 2-dən 5-ə kimi istirahat etməyi sevirlər. Və ikinci bir məqam isə siz mütləq oturum izni almalısınız ki, bank hesabı açdığınızda bu sənəd sizdən tələb olunur. Bunu isə universitetdən nümayəndələr birlikdə uyğun konsulluğa gedərək, belə deyək də, vətəndaşlıq və yaxud oturum izni ala bilərsiniz. Aydındır. Belə başa düşdüm ki, 2-dən 5-ə qədər, yəni acıdığın halda belə yemək yiyə bilmirsən, yoxsa dövlət qurumlarına aiddir bu? Belə deyək, bazarlar orta, belə deyək, məhəllədə yerləşən bazarlar bağlı olur. Yalnız supermarketlər var ki, Carrefour, Avropanın ən böyük nəhəng supermarketlər şəbəkəsidir. 24 saat, tam-tamına 24 saat işlərlər. Onlar yəni siyasətlə görə, sadəcə olaraq özünüz də müşahidə edəcəksiniz ki, siyasətlə vaxtı nisbətən insanlar da az olur marketlərdə, həmçinin satıcıların sayında nisbətən azı olur. Amma buna baxmayaraq fəaliyyət göstərirlər. Lakin dediyim kimi, bazarlarda, banklarda, təhsil ocaqları belə, təhsil universitetlərdə 2-dən 3-ə kimi dərslər olmur. Hansısa bir sacra fəaliyyət edə bilərsiniz özünüz üçün və yaxud hansısa kafelər, restoranlar fəaliyyət göstərmək. Xəsəy, bilirik ki, Erasmus proqramı üçün müraciətdə yerli yəni, təhsilin dondurulması prosesi həyata keçirilir. Yəni, dayandırırıq, Erasmus proqramına gedib təhsilimizi orada davam etdiririk, geri qayıdırıq. Geri qayıtdıqda yaşana biləcək hər hansısa bir problem və yaxud da bu problemlərin həlli necə aparılır?
Əvvəla siz həmin ölkəyə getməmişdən qabaq, təbii ki, universitetə bu barədə bildirirsiniz. Bunun üçün akademik məzuniyyət deyilən bir anlayış vardır ki, siz müəyyən sənədləri doldurduqdan sonra, ərizə yazdıqdan sonra, artıq deyək ki, dekanlığa və yaxud da prorektora bu sənədləri verdikdən sonra, siz tamamilə həmin təhsil almayacağınız, yəni burada təhsil almayacağınız hissəni dondurursunuz. Dondurursunuz və xaricdə bu təhsili davam etdirirsiniz. Və bu akademik belə deyək, məzuniyyətdən geri qayıtdıqdan sonra, ölkəyə geri qayıtdıqdan sonra artıq həmin o dondurduğunuz fənləri ödəməlisiniz. Əgər xaricdə aldığınız fənlər, yəni təhsil aldığınız fənlər buradakı fənlərlə tam-tamına uyğun gəlirsə, deyək mətni və yaxud da keçilən mühazirələr, mövzular uyğun gəlirsə, həmin fən sizin tərəfindən ödənilmiş sayılır. Yəni artıq bu fəni bir daha da oxumağınıza ehtiyac qalmır Azərbaycanda. Lakin hansısa bir fəndə uyğunsuzluq olarsa və yaxud da bəzən elə hallar olur ki, həmin fən, Azərbaycanda olan fən deyək, xaricdə keçirilmir və yaxud da xaricdə keçirilsə belə siz onu ingilis dilində götürə bilmərsiniz, yalnız həmin ölkənin öz dilində keçirilir. Ona görə də bu kimi belə problemlər olur. Ona görə də qeyd etdim ki, əvvəl danışımın əvvəlində də mütləq fən seçərkən, yəni hansı fənləri siz təhsil alacaqsınız xarici ölkədə, mütləq buradakı təhsil sisteminə uyğun olaraq etsəniz daha gözəl olardı, daha sonradan ikiniz də rahat olar. Təbii ki, bu işdə artıq sən fənlərin seçimində Global Learning Center-də sizə yardımcı olur ki, hansı fənləri uyğunlaşdırsaq daha doğru olar ki, geri dönüş zamanı bizə çox da problem yaşatmasın. Aydındır, təşəkkürlər. Elə Pərviz bəy, istərdiniz sizinə söhbətimizi davam etdirək. Müraciət üçün hansı sənədlərin ehtiyac duyulduğunu təkrar edək. İzləyicilərimiz bəlkə qeydə almayıblarsa qeydə alsınlar. Lazım olan sənədlər xarici pasport, atestat, şəkil və transkript. Transkript 9-10-11-ci sinifin qiymət cədvəli. Bunlar müraciət üçün kifayət. Global Learning Center-ə müraciət etmək istəyirsinizsə, efir əsnasında biz sizə elə məhz bu şirkətin əlaqə telefonlarını və ya digər əlaqə vasitələrini təqdim edirik. Hər hansı bir əlaqə vasitəsindən istifadə edərək, ağlınızda yaranmış olan istənilən sualı yönləndirə bilərsiniz ki, peşəkar heyət sizin sualınıza cavab verəcəkdir ətraflı və dolğun şəkildə. Pərviz bəy, sizə müraciət edən abituriyentlər, tələbələr hansı mərhələlərdən keçməlidir və niyə görə sizi seçməlidir? Bu haqqında istərdim. Biz tələbələr, abituriyentlər bizə müraciət etdiyi zaman daha çox rayonlardan da gələn insanları nəzərə alaraqdan biz onların burada sənədləşmə prosesidir, eğitim müşavirliyində sənədlərin tərcümədir, təsdiqlənməsi, bütün bunlar zaman alır. Bir müddət lazımdır, gedib gəlmək çətin olur valideynlərə. Biz etibarnamə alırıq valideynlərdən. Sənədlərin orijinallarını bizə təqdim edirlər. Bizə verdikdən sonra sənədlərin orijinallarını, biz bu sənədlərin tərcümə təsdiq olunması, eğitim müşavirliyində, Türkiyə eğitim müşavirliyində təsdiqlənməsi, daha sonra universitetə qəbul prosesi başlanılır. Seçilən ixtisaslara və universitetə əsasən seçimini edir tələbə. Biz ona qəbulu müraciətlərini edirik. Qəbul yekunlaşdıqdan sonra tələbənin sığorta məsələsini həll edirik. Çünki Türkiyəyə getdiyi zaman sağlıq sığortası olmağı lazımdır. Sağlıq, hətta bəli. Sənədlərin belə sığortalanması gərəkdir. Bəli, bütün gərəkdir. Hər şey sığortalanması lazımdır. Biz bu sağlıq sığortasını edirik. Digər məsələ miqrasiya məsələsi var. Miqrasiya üçün lazım olan sənədlərin toplanması, tələbənin əvəzində bizə vəkalət etibarnamə verdiyinə görə biz bütün sənədləri topluyuruq, lazım olan qurumlara müraciət edirik tələbənin adından və tələbə dərsə gedib sinifə əyləşəcəyi müddətə qədərki bütün prosesləri biz öz öhdəmizə götürürük. Bütün prosesləri biz edirik. Valideyn burada etibarnamə və sənədlərin orijinalını təqdim etdikdən sonra bizə bir də tələbə dərsdə oturandakı şeydə müdaxilə edir. Geri qalan bütün hər şeyi biz edirik. Aha, aydındır. Hər birinizə bu yöndə uğur arz edirəm. Lakin bizi izləyən izləyicilərimizə, yəni valideynlərimizə və yaxud da sabahlarım ola biləcək tələbələrinizə hər hansı bir tövsiyəniz varmı? İstərdim onu işlək. Tövsiyəm odur ki, hal-hazırda Azərbaycanda bu tədris vairəsində xaricdə təhsillə bağlı bir çox şirkətlər var, fəaliyyət göstərir. Müraciət edərkən araşdırsınlar, bu insanlar necə çalışır, bu insanlar gördüyü işlər nədir, hansı fəaliyyətləri görüblər, dövlət tərəfindən tanınan hansı işlərə imza atıblar, hansı nailiyyətləri var, beynəlxalq səviyyədə hansı işləri görüblər. Və keçənilki tələbələrindən maraqlanmağa çalışsınlar ki, bunların necə oldu, necə yerləşdi, proses necə getdi, bu barədə məlumat alsınlar. Yəni, araşdıra bilərlər, sosial media ortamıdır, istənilən şəkildə araşdıra bilirlər. Yəni, insanlar ilk önünə çıxan şirkətlə və yaxud da ilk önünə çıxan şəxslə
müqavilə bağlayıb prosesə başlamasalar daha yaxşı olar, daha məqsədə uyğun olar. Bir araşdırmaları lazımdır. Bunlar nə iş görüblər, necə fəaliyyət göstəriblər, bunun qanunu mu, qanunsuz tərəfləri hansılar olub. Bu barədə sosial mediada da yazsalar zaten hər kəs haqqında məlumat çıxacaq. İstədiklər şəkildə məlumat əldə edə bilirlər. Biz tələbələrlə hər şeyi rəsmi səviyyədə edirik, qanunlu şəkildə. Tələbə gəlir bizə, əgər 18 yaşı tamam olubsa tələbənin, tələbə ilə şagirdin daha doğrusu, 18 yaşı tamam olubsa şagirdinlə müqavilə bağlaya bilirik biz, xidməti müqaviləni bağlayırıq. Yox, 18 yaşı tamam olmayıb daha, 17 yaşındadırsa bu zaman valideynlə müqavilə bağlayırıq. Bəli, valideyn, tələbə və bizim aramızda müqavilə bağlanılır. Bu müqaviləyə əsasən də bütün hər şey orada göstərilir. Ödəyəcəklərə xidmət haqqıdır, çəkiləcək xərcləridir, gedəndə bunları nələr qarşılayır, bizim zati olduğumuz yerlər nələrdir. Bunlar da hər valideyndə və bizdə bir nüsxə olaraq qalır və müqavilənin bitmə tarixi olur. Bu bitmə tarixi verildiyi tarix isə tələbənin artıq dərsə başladıqdan sonrakı tarixdir. Bəzən olur, gedirlər, valideynlər ki, çox gəlir bizə bu şikayətlə, belə deyim. Gediblər, fərqli şirkətlərdə prosesi başladıblar, müqavilə bağlayıblar, müqavilə bir həftə sonra da yekunlaşır. Sənədlər təqdim etdikdən sonra, bir həftə sonra müqavilənin vaxtı bitir, sonra valideyn gedib heç bir haq da tələb edə bilmir. Buna çox diqqət etmələri lazımdır. Yəni, məqsəd odur ki, tələbələrimizə faydalı olaq, yoldaşlarımıza faydalı olaq. Mən özüm də Türkiyədə təhsil aldığım üçün orada çəkilən prosesləri, çəkilən əziyyətləri çox yaxşı bilirəm. Bu mövzuda tələbələrə demək olar ki, tam şəkildə məlumat verə bilirəm. Çünki həm bakalavr, həm magistratura təhsilini Türkiyədə aldığıma görə bütün tələbələrin bütün mərhələlərində onlara əlimdən gəldiyi qədər köməklik göstərməyə çalışıram. Çünki bizim çəkdiyimiz bəzi əziyyətləri tələbələrimiz çəkməsin. Və bu yöndə sizə uğurlar arzu edirəm və belə deyək də, dəmirdən bir səbr arzu edirəm. Çünki valideynlərimiz övladlarına sizə etibar edir və bu etibarın, bu güvənin qarşılığında təbii ki, sizin səbrinizi tükədə bilirlər, çox sual verə bilirlər. Bu da normal olaraq qarşılanır. Sizə bu yöndə təşəkkür edirəm. Təhsilinizin bələdçisi. GLC Azərbaycanlı tələbələrə xaricdə təhsil almaq mövzusunda xidmət göstərməkdədir. Xüsusilə Türkiyə, Avropa, Amerika, Almaniya, Kanada və s. ölkələrdəki bir sıra qabaqcı təhsil ocaqlarının Azərbaycandakı rəsmi nümayəndəsidir. GLC həmçinin hazırlıq kursu olaraq fəaliyyət göstərir. Tələbələrə Türkiyə universitetləri üçün YÜS hazırlığı, Avropa və Amerika üçün isə SAT, IELTS hazırlıqları təşkil edir. GLC 8 illik iş təcrübəsinə malik peşəkar komandası ilə daim xidmətinizdədir. Təhsilinizin bələdçisi. Xəsa, istərdim sən də gələcəkdə ola biləcək dostlarına, həmkarlarına, kollegalarına nə kimi son sözün var, ona işləyək səndən. İlk olaraq, universitetə qəbul olduğunuz halda ən əsası öz ingilis dili bilinizi inkişaf etdirməyə çalışan ki, daha sonradan bu sizin şəxsi kariyeranızda, həmçinin akademik fəaliyyətinizdə önəm olunuyor, rol oynayır. Çünki Erasmus elə bir proqramdır ki, onun üstünlüklərini saysaq bitməz. Çünki Erasmus həmçinin biz sizin gələcək akademik həyatınızda bir hazırlıq prosesi. Çünki Azərbaycanda geniş yayılmış bir şey var ki, hamı magistraturanı xaricdə oxumaq istəyir. Tamam, qəbul olur, çox gözəl, amma biz bilmirik ki, oradakı təhsil sistemi necədir. Yəni, ona görə biz hazırlaşarkən iki məqamı qarşıya qoymalıyıq. Həm qəbul olmaq üçün hazırlaşmalıyıq, həmçinin təhsil sisteminin özünə hazırlaşmalıyıq ki, qəbul olduğumuz zamanda akademik problemlərimiz ortaya çıxmasın. Ona görə də Erasmus bizə bu şansı yaradırkən, azizəm, bir semestr, iki semestr biz o təhsili görək əyani şəkildə və artıq belə deyək, işimizi bilək ki, necədir təhsil və ona uyğun olaraq növbəti mərhələləri uyğunlaşdıraq o hissəyə. Mütləq ən əsası ingilis dilinizi inkişaf elətdirəm. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun ki, dəyərli vaxtınızı bizə ayırdınız. Hörmətli izləyicilərimiz, bu günlərin biz Global Learning Center-in qonağı olduq. Sizə keyfiyyətli təhsilin ünvanını təqdim etdik. Bu günləri mənimlə bərabər həm söhbətlərim Global Learning Center mərkəzinin icraçı direktoru Pərviz İsmayıllı və eyni zamanda Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin kompüter mühəndisliyinin 4-cü kurs tələbəsi olan Xasay Mirzəli idi. Biz isə sizə hər zaman nəyi tövsiyə edirik? Tövsiyə edirik ki, övladınızı və yaxud da elə sizin özünüzü hansı təhsil müəssisəsinə güvənirsinizsə, yönləndirsinizsə, həmin təhsil müəssisəsini araşdırın. Araşdırın rəsmi qeydiyyatın olduğunu, dəqiqliyini çatın, ondan sonra müraciətinizi yekunlaşdırın. Bizdən isə bugünlük bu qədər, bizə ayrılan vaxt elə burada sonlandı. Sağ olun, gələn görüşlər edək. Məktəbə hazırlıq, abituriyent, magistr, xəyalların yarımçıq qalmasın. Mükəmməl və keyfiyyətli təhsilə, təhsilin düzgün ünvanına, savadlı gələcəyə doğru bizimlə addımla. Özünə güvən.
arzularını reallaşdır. Təhsilinizin bələdçisi.